Avqustun 20-si Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan ordusunun Gedəbəy rayonunun Qalakənd və Nova İvanovka, Laçın rayonunun Əhmədli yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini atıcı silahlardan fasilələrlə atəşə tutub. Müdafiə Nazirliyinin məlumatına görə bölmələrimiz tərəfindən qeyd olunan bütün istiqamətlərdə cavab tədbirləri görülüb. Bundan başqa qeyri-qanuni erməni silahlı dəstələrinin Tərtər, Ağdam, Füzuli və Şuşa rayonları istiqamətlərində yerləşən mövqelərimiz qarşısında uzun müddətli fortifikasiya qurğularını quraşdırmasının qarşısı alınıb. Bugün Bakı şəhərinin Qaradağ rayonundakı Qobu Park 3 yaşayış kompleksindən daha 24 ailə Füzuli şəhərinə yola salınıb. Köçürülən ailələr Füzuli şəhərində yenidən tikilən evlərdə məskunlaşacaqlar. Bununla da Füzuli şəhərində 47 ailə, yəni 158 nəfərin daimi məskunlaşması təmin olunub. Koreya Xalq Demokratik Respublikası öz məqsədlərinə çatmaq üçün başqa şeylərlə yanaşı nüvə silahından istifadə edə bilər. Bunu Koreya Respublikasının prezidenti Yoon Suk-yeol bəyan edib. Düşünürəm ki, Şimali Koreya hərbi məqsədlərinə çatmaq üçün bütün mümkün vasitələrdən istifadə edəcək və nüvə silahının istifadəsinə imtina etməyəcək, deyə o bildirib.